Hər vaxtınız xeyir. Realdasız xəbər verdiyimiz kimi mayın 18-dən, yəni dünəndən etibarən 15-ci Yubiley Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı Kaspian Agro 2022 sərgisi öz işinə başlayıb. Bugün sərginin ikinci günüdür və bu sərgidə müxtəlif ölkələrdən nümayəndələr iştirak edirlər və həmçinin həmişə olduğu kimi bu ildə kənd təsərrüfatının müxtəlif sahələrindən olan innovasiyalarda bu sərgidə iştirak edir və bu ildə bu istisna olmadı və elə mənim yanımda Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdürü Vüqar Hüseynov var və biz Vüqar müəllimlə də ikinci günlə bağlı, sərginin ikinci günlə bağlı danışacaq. Vüqar müəllim, xoş gördük sizi sərgidə. Xoş gördük. Sərginin ikinci günüdür, artıq dünən də, bugün də burada olmuşsunuz. Maraqlıdır müşahidələriniz necədir və Kənd Təsərrüfatı Nazirinin ümumiyyətlə burada olan sərgi nümunələrindən nə deyə bilərsiniz? Çox sağ olun, təşəkkür edirəm. Bir neçə məqam vurgulamaq istəyirəm. Birinci gün yekunu olaraq təşkilatçılarla da söhbətimiz oldu. Birinci gün təxminən 18 mindən çox ziyarətçi sərgidəki bu stendləri, pavilyonları ziyarət edibdir və nəticə itibarilə təşkilatçıların da dediklərinə görə və hesablamalara görə burada xüsusi say sistemi vardı və beynəlxalq audit olan bir sistemdir və onların da hesablamalarına görə əvvəlki sərginin təcrübəsindən çıxış edərək rahatlıqla deyə bilərik ki, bu sərgi Azərbaycanda ən böyük sərgi olduğu qədər də ən çox tamaşaçı ziyarətçi sayına görə rekord vuracaq bir sərgi olacaq. Bunu artıq deyə bilərik. Bu günləri dünənki günlə müqayisədə ziyarətçilərin sayı daha çoxdur, özünüzdə müşahidə edə bilərsiniz. Təbii ki, ikinci bir məsələ bu günləri dünən də qonaqlarımız var idi. İsrail və Türkiyənin kənd təsərrüfat nazirləri, Gürcüstan kənd təsərrüfatı nazirinin mavini sərginin açılış mərasimində iştirak edirdilər və bugün də səhər saatlarında ölkəmizdə səfərdə olan Belarusun baş naziri sərgidə stendlərlə tanış oldu. Burada Belarus Respublikasının milli pavilyonu fəaliyyət göstərir sərgidə. Bundan başqa Belarus şirkətlərinin öz fərdi stendləri vardı və baş nazirin də təəssüratları çox yüksəkdir və dünənləri Azərbaycan Respublikasının baş naziri Əli Əsədov da gəlib sərginin gedişi ilə geniş tanış oldu və ziyarətçi axını var və bizim üçün bir maraqlı məqam var ki, bilirsiniz ki, sərgidə kənd təsərrüfatı müxtəlif istiqamətlərinə dair istər heyvanları olsun, istər bitkiçilik olsun, gübrə, toxum, tinç, əsas da kənd təsərrüfat texnikası nümayiş olunur. Tamam da vətəndaşların ən çox marağı nədir? Stendlərlə dayanan həmkarlarımızla söhbət edirik. Ən çox maraq texnika və gübrəyədir. Texnika və gübrəyidir. Bundan başqa ən böyük maraq doğuran stend, bunu mübağiləsiz deyə bilərəm, Kənd Təsərrüfatı Naziri yanında Agroservis Açıq Səhmdar Cəmiyyətinin stendidir. Orada Azərbaycanda yeganə olan robot kənd texnikası, kənd təsərrüfat texnikası nümayiş olunur və o texnikaya dünəndən bəri ən böyük maraq həmin texnikayadır. Hər kəs o texnikanın xüsusiyyətləri ilə tanış olur. Həmin texnika vasitəsilə böyük əraziləri, həddən artıq böyük əraziləri uzaqdan idarə etməklə əkmək, bezərmək, şumlamaq, dismala çəkmək, gübrə vermək, toxum səpmək, aqrotexniki qulluq göstərmək imkanları vardır və Azərbaycanda yeganə texnikadır və hazırda sərgidə nümayiş olunur. Bundan başqa pilotsuz uçuş aparatlarımız var ki, kənd təsərrüfatında geniş istifadəsi dünyada mövcuddur, amma bir də biz həmin texnikaları Azərbaycana gətirmişik və hazırda azad olmuş ərazilərdə də ilk sınaqlarını həyata keçirmişik. Məsələn, həmin rəqəmsal kənd təsərrüfatı uçuş aparatlarından bir gün ərzində 2500 hektar ərazinin tam xəritələnməsi həyata keçirilə bilir. Əkinlər varsa, əkinlərdəki vəziyyətin monitoringi aparılır, orada zərərvericilərin, xəstəliklərin olması və yaxud olmaması vardırsa, hansı səviyyədə olmasından bağlı avtomatik məlumatlar almaq olur ki, bu da kənd təsərrüfatında xüsusilə monitoring sistemini, monitoring işini asanlaşdıra biləcək bir müasir innovasiyadır ki, artıq bizdə də onun tətbiqinə başlanacaq. Bilirsiniz ki, 2019-cu il sərgilərində burada keçirilən sərgidə ən böyük maraq doğuran texnika dronlar idi, agrodronlar idi və hər kəs çox maraqla gözləyir ki, bu agrodronların xüsusiyyətləri necədir, bu kənd təsərrüfatı necə tətbiq olunacaq. Amma artıq üzərindən üçüncü keçir, bu il Azərbaycanın bir çox təsərrüfatları, həm böyük təsərrüfatlarında, həm də orta təsərrüfatlarda artıq dərmanlama işi ilə bağlı agrodronlardan istifadə olunur. Yəni, bu gündə burada nümayiş olunan innovativ yeniliklər, yüksək texnologiyalar təbii ki, fermerlərimiz gəlir, tanış olurlar və bunu istifadə edirlər, öz təsərrüfatlarına istifadə etməklə bağlı qərar qəbul edirlər. Və maraq böyükdür, biz sabahlarda sərgimiz davam edəcək və müxtəlif
rayonlardan fermerlerimizin gelmesi bizim için çok sevindiricidir. Fermerlerin sergiye gelişiyle bağlı müəyyən tarafımızdan təşkilatçılıq işler de aparılıb ki, sərbəst şekilde gelip burada istər müasir suvarma sistemleri, istər müasir kənd təsərrüfatı texnikası, istər gübrə, toxum, tink vs. agrar innovasiyalarını tanış olsunlar və özləri üçün hansı problemi, çətinliyi həll etmək istəyirlərsə onun yollarını burada tapıb istifadə eləsinlər. Təşəkkür edirəm, minnətdaram Vüqar müəllim. Bəli, qeyd edim ki, müsahibim Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdürü Vüqar Hüseynov idi. O bizə sərginin ikinci günü ilə bağlı olan məlumatları çatdırdı, öz müşahidələrini bildirdi və biz indi bu canlı yayımdan sonra həmin bu sərgidə olan deməli yaxınlaşacağıq bir-bir həmin bu stendlərə və həmin o şəxslərdən müsahibə alacağıq, həm də onların bu sərgidə nəyi nümayiş etdirmələrlə bağlı öz fikirlərini öyrənəcəyik və bundan sonra geniş reportajımızda sizə onu təqdim edəcəyik. Real izləməkdə davam edin.